Şahid ailesi niye geldi merdivene yardım ile? Sen siyahın yoktu. 2808 şahidin var. 1200 netse de gazin var da bu siyahı da var da senin elinde. Bu şahid ailesi niye geldi sana yalvarmalı? Bu ne tefekkürdür senin sanmıyor? Borç isteyende, ışık pul isteyende deyir ki gelin könüllü şekilde gömrükten geçende veya da vergi verende deyir ki könüllü şekilde müraciət edenden vergi tutacağı. Mən niye gitmeliyim? Bakın şahidin yoldaşı niye gidip o kimizə kapısını dövmelidir veya da elektron şey yazmalıdır ki mənə yardım. Qaç yoxdur sən siyahın əlində. Sən bilmirsən sənin vətənin uğrunda kim qazi olub, kim şəhid olub. Ruslar oturub bizə xəritə çəkir. Sən kimsə mənə xəritə çəkirsən. Bitti o dönem. Rusya böyük dövlətdir. Atom silahı var, nüvə silahı var. Tankı topu çoxdur. Amma Kərbəlayı demiş bizim də namussuz qeyrətimiz var. Yəni biz namussuzlu qeyrətimizi yaşamımızdan üstün tutan xalqıq. Sizin üçün dünyada gözlənilməz nə ola bilər? Gözlənilməz ermənilərin adam olması ola bilər. Bə. O da olmayacaq təbii ki. Zira kimler var? Deyirsən ki, şahid ailesi şikayet edir. Deyir biz ora şeydir, mərasimin xərcini çəkmişim. Ya da sən öl, mən sənin mərasimin xərcini çəkəcəm. Sən get şahid ol, mən gələcəm, deyəcəm ki, ay filan kəs, sənin oğlun şahid olub, burada mən çayın pulunuz adı mən verərəm. Bu nə yanaşmadır, bu nə qafadır, bu nə... Baxın, biz biraz da aşağılamaqdır, yox, aşağılamaqdır. Bəlkü ki, bu, bəli. Sənin, bilirsən, o şahidin qiyməti yox, dəyəcəm, şahid candan can gedir. Hansınız verərsə, bu, və bu vətənə görə verilir, heç bir məmura görə, dövlət, ya belə deyək, iqtidara, müxalifətə, siyasətə görə verilmir bu canlar. Papağın gülbalaları olmayan, öz əziyyətini oxuyan, təhsil alan, işləyən minlərlə, bax, prokurorluq sistemində, polis sistemində, məhkəmə sistemində minlərlə oğullar var. Onların niyə bir qaba? Bir təsadüfə adam yoxdur. Bütün nazirlərin, vəzifələrin, polisiyasın, qovmədraqları vəzifədədir. Qılıç, bu nətər olur? İndi mənim günahımdır ki, mənim atam o vaxt korrupsiyonlar olmayıb vəzifədə işləmir. İndi mən də vəzifədə işləməməliyəm. Bakıdan məhsul gedir Naxçıvana, gömrük rüsumu alırlar. Bu Azərbaycandan Azərbaycana gömrük olar. Sen, ben, benim ki qardaş, bu nə deməkdir senin sana? Birazdan o hava, uddurmuş havaya göre de sayğac gətirəcəklər və sayğacı beynimizə yükləyəcəklər, beynimizə bağlayacaklar bizim hava sayğacı. Deyəcəklər o sayğacın pulunu da deyil. Sonra bize norma koyacaklar. Gün ərzində bu kadar nefes almalısın ki böyle. Yani böyle şey olur. Olur. Niye kabul eləmişsiniz? Bu her rayonda olsun 200 qazi. Her rayonda olsun 300 qazi. Bu qazilərin dərdini niye qala bilmirsiniz ki qazilər Bakı-Bakı gəlir, küçə-küçə gəzirlər, qapı-qapı gəzirlər. Ayıbdır, utanmırsınız. Utanmırsınız. Məlum məsə, utanmırlar. Dövlət baxmalıdır da qazisinə, qardaş, bu niyə baxmırsan, niyə baxmamalısın, qəpik quruşdur da, balala, deyəcəm qardaş, baxın, parlamentdə olan deputatların böyük əksəriyyətinin Mercedeslərinin qiyməti 300 bindir, nazirlərin hamısının Mercedeslər, adam, bu nədir, mən başa düşə bilmirəm, o boyda Fransa Peugeot'a gəlir, 70 minlik maşından, 50 minlik avrolun, bizimkilər 300 mindən aşağı minmirlər, babaları heç at arabası görməyiblər, bunların cırıq çarıqda gəzirlər, 350 minlik, 300 minlik maşında gəzirlər, harama yaraşır, qardır, sən 350 minlik maşınla kimin yanından keçirsən, o balasına dərman ala bilmək üçün dilənən ananın yanından keçəndə bir utanırsan, bir xəcalət çəkirsən. O müharibə gedən rayonların hər birinin icra başçısı var. Hamısı da bahalı adam da baxan, görünüşünə baxan adam bunlar da adam sayar. Neçəsi nəyində hərbi forma gördü? Simbolik olaraq. Bax, simbolik, otur Mercedesində hərbi forma giyin. Neçədən deputat var oranın? Hamısı yaxalarına salıb bilən ordeni Bakının küçələrində Mercedesdə gəzirlər. Postlardan da belə deyək, yoxlanışsız keçirlər, böyük bir şey. Sən gedə Rusun postundan keç də. Sən gedə erməninin içində o döşündə o milli məclisin bayrağını görsün oradakı Xankəndindəki ermənilər bilsin ki, artıq bura kimin torpağıdır. Orada 12 min Xankəndi Azərbaycanlı qeydiyyat var. Hər ailə bir ev aldı. Bu yazıq elə 2 gündən bir də tutub basırlar. Kamil Zeynallı. Bu gedib orada keçə bilir filan elə tutub. Get tutub.
Tamam get pulu üstüne yat. Dedin ki ben torbağımı getmek için bir get bir belki boşa da düştü. Hani bir asker öz zanı danı bağısına aldı. Seni git bir göster de göster gönlünü ne tercih sevirsen de. Kardeş ayakınız bir vatan palçığına bulaşsın da bahalı ayakkabılarınız. O 200 milli Mercedesleriniz bir Şuşanın palçığına bulaşsın da. Qafqazda maska taxmaq üzrə ən yüksək 78%. Azərbaycanda 78% bilirsiniz nə deməkdir? Ucqar kənddə dağ başında adam qoyuna dalmağa gedir. Özü də qoyundan başqa işim yoxdur, o da taxır. Yəni bu qədər maska taxırıq. İctimai nəqliyyat yoxdur. Bir ildən artıqdır karantin rejimidir bizdə. Yəni burada karantin rejiminin sərtləşdirilməsindən söhbət gedir. Amma birdən biz o qədər öyrəşmişik karantin rejiminə. Bizə elə gəlir ki, biz həyat bu cür olmalıdır. Yəni biz karantin rejimindəyik hələ. Hələ bir fövqəladə vəziyyətdə də yaşadıq. Bundan qardaş, vətəndaş bundan artıq neynəməlidir ki, bu bacarıqsız Ramin Bayramlı, bacarıqsız operativ qərargahın qərarları bu xalqa. Biz günü-gündən biz nə qarıq artır, nə inirik artır. Qardaş, kafedə gedirik yoldaşımızdan aramıza stol qoyurlar. O küsən ərarbat kimi. Gəncdən uşağım o biri stolda oturdular, sən bu biri stolda, yoldaşın o biri stolda. Göy ki, Allah qoymamışsan, getmişsin istirahat eləmək. Buna boyun əyirik. Avtobuslara bel-belə minirik ki, əşi burada nə danışsan, metronu atsalar, tuğyan eləyər. Amma avtobusların bel-belə gedirik. 200-300 manata, 300-400 manata aylığa 200 manatı taksiyə veririk. Düzdür, kimdən bir... Kiməsə elə gəlir ki, operativ qərargahdakılar... Kiməsə elə... Harası gəlir? Deyir ki, İctimai nəqliyyatı bağlayıram. İctimai nəqliyyatı bağlayırsan, amma iş yerini bağlamırsan axı. O yetim işçi səhər durub işə getməz. Vaxtında çatmalı da hərəsində bir barmaq izi qoyur. Barmaq izi də bilirsiniz də müasir şirkət idarə etməsində də 10 dəqiqə 20 manat. 50 manat. Maaşın yarısını gecikməyə qoyur. Bu yetim neynəsin? Yıxılsın, ölsün. Nə deyir bu taksi şəbəkəsini çiçəkləndirmək? Ən bir taksi yetim. Yox, çünki taksi şəbəkəsi də, yəni taksi sürücüləri, taksi firmaları bunlar da yetərincə artıq populyalaşırlar, yaxşı da işləyirlər. İşte, baxın, buradan məqsəd... Məqsəd ara mı dirçəltməkdir? Nədir, anlamaq olmaz ki? O da deyil. Məqsəd, bilirsiniz, bacarıqsızlıqdır. Bəs salam, bacarıqsızlıq, Sevinç xanım. Baxın, metro niyə açmırsan sən? Metro məşq eləyir, hərbi təlimlər eləyir. Qatara hərəkət eləyir, səhər axşam. Belə deyil, döngəyə necə girəcəyini yoxluyursan metro. Metro 60 ildir işləyir də bu. Sən nə hərbi təlimlər ki? Həyəcanlandırırlar da, biz hərbi sevinirik. Hərəkət eləyirlərsə deməli işləyəcəklər. Baxın, bu ləğv olunmalıdır. Və indi də təzə bir şey çıxır, da bilirsiniz. Bu çayxanalar var, kafelər var, yetimlər bizim kimisi adamlar oturur ki, 2 dəqiqə bir söhbət var, dodaq dərbəşdirin. Aha, dodaq dərbəşdirən kimi əli kameralı adamlar girirlər restoranlara, kafelərə, sən 3 nəfər oturmuşsan 4000 manat kafeyə, 2 manata çay satan çayxanaya 4000 cərimə yazmaq ancaq elə bizim operativ qərargahın ağlına gələr. Və yaxud da ki, gəlib orada 2 manatdır, 4 nəfərə 2 manatdır çay içən adama maska taxmayıb deyə cərimə, 4 manat cərimə yazmaq ancaq bizə işləyər. Keçən zəhər mən Ayna Sultanova bağındaydım, bunu deyəyim, qoy oranda sahə üzrə kimdir bir fikirləşsin. Kafedən çıxdım, baxın, mən maskamı paltomun cibində bir anlıq düşün, mən kafedən qapıdan ayağımı çölə qoydum, maskanı əlimə atıb, maskanı ağzıma taxana qədər, oradan bir polis nəfəri bir qaça-qaça gəlir, qaranlıqdır, orada ışığı, bir qaça-qaça gəlir ki, cinayət gəlir tutmuş, mənə çatı-çatda bir 2 metr qalmış, maskanı qulaqlarına taxdım, tıp adam diyandı. Aa, qardaş, məqsəd nədir? Turalı tutup cərmələməyə, cibindəki son qəpiyi almağa, niyə qardır? Deyir ki, oradan qışqır ki, vədandaş, eləmə, maskabı da, xəbərdarlıq filan yoxdur bizdə. Tutdum bir dəqiq, bir dəqiq burnundan aşağıdır. Aa, qardaş, nə işləsə? Sən 50 metr söhbəti var, yer gəlmişdir. Canını da almaq, canını da alacaqsan. Zaten sən 250 manat minimum əmək haqqı verənsən. Baxın, parlamentdə oturan o bizim dırnaqarası deputatlarımızdan soruşuram. Hansı kafa ilə 250 manat minimum əmək haqqı olan dövlətdə 400 manat cərimə müəyyən edirsən sən? Bu cərmənin yaranma mexanizmi var da, Zeynəs xanım. Hətta məhkəmə belədir, baxın, sizin dövlətə borcunuz olsa, tam 500 manatda gəliriniz olsa, dövlət sizə o borcu məhkəmə kəsə bilirsiniz necə eləyir? Sizin minimum yaşayışınızı çıxır o maaşdan 500 manatda, məsələn, ölməmək üçün, yaşaya bilməyiniz üçün, geyinə bilməyiniz üçün 350 manatına dəymir, 150 manatın 20%-ni tuta bilər. Ay, yaxşı, mən 200-300 manat almışam. Məsəl üçün, gecə gündüz ofisant işləmişəm, 300 manat qoymuşam, cibimə çıxmışam. 5 dəqiqə çıxıb, yadımdan çıxıb maska, mənim üçün olan yadımdan çıxıb. Yadımdan çıxıb maska taxmaq, polis Əzrail kimi adamın başının üstünü kəstirir ki, bu da cibindəkindir 100 manatda borcudur.
Belə şey ola. Bu qərarları ləğv eləmək lazımdır. Bu ictimai yaşam obyektlərinə tətbiq olunan bu cərimələr minimuma endirilməlidir. O kimin belə çıxardacaq? Sən çıxan. 4000 manat biz bir yer var otururuq orada. O yazığın müdürü gəldi dedi ki 4 dəfə mənə 4000 manat cərimələyiblər. İndi o necə bax bir ayda 12000 manatı nə edəcək? Dünyaya qədər mənə 5 manata satdığı çayı verəcək 8 manat, dünyaya qədər mənə 2 manata satdığını verəcək 4 manat. Kimin cibindən çıxacaq? Yenə mənim. Sonra çıxacaqlar kimsə iqtisadi inkişaf naziri deyəcək süni qiymət artımı. A süni qiymət artımı ola? Qiymət artımı necə süni ola bilər? Adam kəvindən qiymət artıra. Güya cəmaatın cibində pul doludur. Süni qiymət artımı olur ki, pul yoxdur bu adam. Dükanda işləyən adam bilir ki, bunu 1 manata satdığı malı 1 manat 10 qəpiyə eləsə alıcısı azalacaq. Amma məcburdur onu eləməyə. Niyə? Çünki aldığı qiymət bahadır. Yəni bütün hər şey, baxın bu koronavirus, karantin, bütün oyunların hamısı vətəndaşların belindən çıxır. Və heç kimin də vecinə deyə bir rəy sorğusu keçirin də. Biz soruşun da bir dəfə canlı yayım açın. Deyin ki, vətən var burada sizdə də yazsınlar da. Oxuyun görün cəmaat nə əziyyət çəkir, nə zülüm. Bugün ən çox əziyyət çəkənlərdən biri kimdir Zahir bəy? Hansı təbəqə? Qazilər. Qazilərimiz bugün baxın nə tibbi qayğı görə bilirlər, nə sağlam qayıdan o qazilərimiz, veteranlarımız iş tapa bilirlər, nə döyüşdükləri yerlərin adını hərbi biletə yazdıra bilirlər. Niyə bunlara qarşı belə düşmən mövqe var? Çünki onlar burdakıların qohumlarına güllə atırlar. Çünki onlar Qarabağdan burada bəzi vəzifədə oturanların qohum əqrabalarını qovublar. Ona görə bu qazilərə, bu əlillərə, bu bizim veteranlarımıza belə ögöy münasibət. Yoxsa hansı dövlətdə dünən qalib olmuş ordunun nümayəndəsinə bugün bu qədər laqeydli maaş etdirilə bilər? Hansı qalib ordunun, hansı dövlətdə Zarbə qalib ordunun maaşı 2 dəfə saldılar?